Allah zalimi qəmiyə rəhmət eləsin. Azərbaycan bayrağı yüksələcək və heç vaxt enməyəcək. Söz yox ki, müharibənin ağır qanunları var. Allah
Ekber. Allahu Ekber. Arkaya çekilin, defne edelim. Arkaya çekilin, arkamıza şerait yaratalım. Çabanlar, kaç edelim arkaya çekilin. Çekiyorlarım oğlan. Çekin arkaya kardeşim. Arkaya çekin. Polislerden tam arkaya kesin. Sarı gitsin. Evet. Bu üst tarafı. Kısalmadım. Buranı boşaldım. Boşaldım ben bu üst tarafı. Tamam boşaldım. Kardeşler buradan arkaya çekilin zahmet olmasın. Boşaldım. Boşaldım. Haşeli. Bu torpağın üstünü boşaldım. Kömelim bazı sağlıklar. Var, söz da. ليكن من ثمرك وما عملت أيديهم فلا يشكرون سبحان الذي خلق الأزواج كلها مما تنبت الأرض ومن أنفسهم ومما لا يعلمون فإذا هم مظلمون والشمس تجري لمستقر لك ذلك تقدر فالقمر فضلناه منازل حتى عاد كالعرجون القديم للشمس ينبغي لك أن تدرك
ذلك القمر ولا الليل سابق النهار وكلهم في فلك يسبحون لآية لكم أن حملنا ذريتكم في الفلك المشحون. Aşağıdayı pardon. Sakin diyor bari. Sakin diyor. Kardeş bir arkadan boşaldığında zahmet olmaz. Amin. Her zaman lazım. Allahümme fillahu vel abdallah ibn metillah el kerim. Unzilte evvelen menzilin min menazilil ahire ve ahire menzilin min menazilil dünya. Hazir evzatu leke menzilil cennet. أو عقبة لك من سفرات النيران الآن ينزل عليك الملكان الكريمان المأموران من قبل الله الملك الجبار جل جلاله اسمهما منكر ونكير لا ينفعانك ولا يضرانك إلا بإذن الله تعالى فيقولان لك من ربك ومن نبيك لما دينك لما دينك لما دينك لما دينك لما فريزتك ومن إخوانك ومن أخواتك ومن عدوك لا تخافي بمجيء ما ولا تهزن بسؤالهم ما فأجد لهما جوابا حسنا بقول صحيح وبكلام فسيح وبنطق صريح فقل الله الخالق البارئ المصور ربي ومحمد المختار من خلقه نبي والاسلام دين والاسلام دين والقران امام والكعبه قبلة والصلاه والزكاه والصوم والحج فريضه والمؤمنون كلهم اخوان والمؤمنات كلهم Təklifinə deyirlər ki, 5 rayonu verək sizə, bunlar özlərini çox bilmiş hesab edirlər. Elə bilirlər ki, biz indi bunların hiləsinə uya bilərik. Amma bir mənalı şəkildə Ali Başkomandanımız qeyd edir ki, bir dəfəlik bütün ərazilərimiz işğaldan azad olmalıdır.